Bugün müğənni Ülviyə Namazova incə səhər verilişində qonaq olub. RTV olaya istinadən bildirir ki, sənətçi oktyabrın 5-də ifaçı qardaşı Vüqar Namazovun bıçaqlanması hadisəsindən danışıb. Qonşusu tərəfindən qardaşının bıçaqlandığını söyləyən sənətçi bildirib ki, daha əvvəl onun bacısının toyunda çıxış edibmiş. Bu hadisə baş verəndə mən Bakıda deyildim. Rayonlarımızın birində toydaydım. Qardaşım 3 gün əvvəl oktyabrın 5-i axşam saatlarında, yəni 8-9 radələrində yaşadığı Binəqədi rayonu ərazisində qonşusu tərəfindən bıçaqlanıb. 3 güclü bıçaq zərbəsi alıb. Hazırda Semoşka xəstəxanasındadır. Dünənə kimi o reanimasiya şöbəsindəydi. Çünki vəziyyəti ağır idi. Amma şükürlər olsun ki, indi səhəti normaldır. Çoxlu qan itirib. Çünki gec xəstəxanaya çatdırılıb. Onu vuran qonşusu həmin yerdən qaçıb. Qardaşım ailəlidir. O şəxs onların qonşusudur. Hər zaman yaxşı münasibətdə olublar. Hətta qardaşımı vuran həmin şəxsin bacısının toyunda mən iştirak etmişəm. Onlar içkili, yəni sərxoş halda olublar. Deyirlər ki, içkili vəziyyətdə başda ağıl olmur. Ola bilsin ki, aralarında sözləri düşüb. Amma onlar arasında böyük bir şey olmayıb. Biz həmin şəxsi bağışlamamışıq və qardaşımın ailəsinin bağışlamaq kimi bir fikri də yoxdur. Yenə də qardaşım bilər, o şəxs qardaşımı bıçaqladıqdan sonra onu orada tək qoyub və qaçıb. Vurandan sonra qardaşım telefonu əlinə atıb ki, zəng etsin, lakin o şəxs telefonu da onun əlindən alıb. Telefonunu da özü ilə aparıb. Bu ölümə təşəbbüsdür. Qardaşım qan içində yürüyərək 700 metr yol qət edib. Həmin şəxs qardaşımı bıçaqlamaq üçün meşəli ərazi aparıb, öz avtomobili ilə onu aparıb. Avtomobildə 3 nəfər olub və sürücü ayıq olub. Onun adı Eldənizdir. Hazırda o axtarışdadır. Qardaşımı bıçaqlayan şəxs isə həbs olunub. Bizə deyiblər ki, qardaşımı bıçaqlayan şəxsi 2 gün saxlamaya bilərik. Məhkəmə qərar verməlidir. Amma burada sübut və fakt var ki, bu şəxs qardaşımı bıçaqlayıb və onun atası bizə gəlib gedib. Qeyd edək ki, baş verən hadisə ilə bağlı ərazi polis orqanında təhqiqat araşdırması başlanılıb, tərəflərin izahatları alınıb. Xəsarətin dərəcəsini müəyyən etmək məqsədi ilə müvafiq ekspertiza təyin olunub.